Beraberçiliği halledin. İrrasyonel bir beraberçiliği halledecek. Verilip ki kök altında x, kiçik beraber de x çıksın 2'den. Beraberçiliğin sol tarafındaki ifadenin kıymetler çokluğu bu 0'dan büyük beraberdi. Onda bu beraberçiliğin 50 olması için sağ taraftaki ifade eğer soldaki müsbət ise bundan kiçik olmalısa onda bu en aşağısı 0 olmalı. Yani x çıksın 2 kabul edilmeli ki 0'dan büyük olmalı. Sonra ikinci sol taraftaki ifadenin təyin oblasını qeyd edirik. İrrasional ifadədir. Kök altındaki ifade x yani 0'dan büyük olmalı. Bu şartlar altında onda sağ tarafta da ifadede müsbətdir. Sol taraftaki müsbətdir. Onda kvadratı yükseldi. Bu beraberlik yükseldi kvadrata. Onda alınar kök altında x kvadratı. Kiçik beraber de x çıxılsın 2'nin kvadratından. Alırıq belə bir sistem. İndi bu sistemi həll edəsək. Birinci beraberlikdən x böyük olmalı 2'dən. İkinci qalır x böyük beraber 0'dan. Və üçüncü beraberlikdə əgər kvadratı yüksəlmişik alınar sol tərəfdə x kiçik bərabərdir. Mötərdən açsaq birbaşa x kvadratı çıxdı 4 x üstə gəl 4. Alındı belə bir sistem. Bu tərəfə keçik davam edirik. Deməli birinci və ikinci bərabərliyindən artıq buradan açıq bu birbaşa yaza bilər ki x böyük bərabər olmalıdır 2-dən. Bunların kəsişməsi artıq buradan aydın görünür. İndi ikincini isə x keçirdik sağ tərəfə. Onda alınar x kvadratı çıx 5x. Üstə gəl 4. Böyük bərabərdir 0'dan. Birincini saxlayaq. X böyük bərabər 2'dən. İkincini isə vurğularını ayıraq və intervallar metodunu həll edək. Vurğularını ayırmaq üçün bunun sıfırları, bu işədinin sıfırları, əmsalların cəmi sıfıra bərabər olduğunu görə, onda bir kökü 1, ikinci isə 4'dür. Onda bunu yaza bilərik. X çıxsın 1, vurulsun X çıxsın 4. Böyük bərabərdir 0'dan. İndi ədəd oxunda intervallar metodunu həll edirik bunu. Birinci, ikinci bərabərlikdən başlayaq. Sıfırlarını qeyd edirik, deməli 1 və 4. İkisi də daxildir bərabərliyin həllinə. Bərabərlik olduğunu görə. Və ilanvari xətti çəksək sağ tərəfdən başlayır. Tərəfə. Deməli bura bizə lazımdır müsbət intervallar. Bura müsbət, bura müsbət, bura isə mənfi. Və bir də birinci bərabərçiliyi də bura əlavə edəcək. 2-dən böyük. 2 də 1 ilə 4-ün arasında deyək ki, burada bu da 2. Deməli 2-dən böyük olmalı. Və bir də 1-dən kiçik, 4-dən böyük. Bunların kəsişməsi buradan görünür ki, x böyük olmalı 4-dən. Yəni, bu olur bizim bərabərçiliyin həlli. Cavab x böyük bərabərdir 4-dən.